Neçə-neçə insanlar bu fani dünyaya gəlib getdilər. Hardadır fironlar, şahlar, sultanlar? Bir müddət yaşayıb ölüb getdilər. Tanrıyam, Allaham deyən çox oldu. Kimisi ac oldu, kimi tox oldu. Bir-bir gəlmişdilər, bir-bir yox oldu. Biraz bu aləmdə qalıb getdilər. Kimlər asi oldu, günaha batdı. Kimlər öz canını dünyaya satdı. Kimlər itaətlə Allaha çatdı. Hər kəsə pay düşdü, alıb getdilər. Kimlər bu dünyaya işıq saçdılar, hər zaman xeyir ardınca qaçdılar. Ətirli bir qızıl gül tək açdılar, lakin əcəl çatdı, solub getdilər. Kimlər ömür sürdü sərvət içində, kimlər qaldı zülüm zillət içində, kimlər həlak oldu qəflət içində, yeyib içib, deyib gülüb getdilər. Çoxları dünyadan açmadılar baş, qaldılar əvvəldən axıra çaşbaş. Göstərmədən nə bir səy, nə bir təlaş, şirin xəyallara dalıb getdilər. Bu dünya kiminə cəhənnəm, səqər, kiminə bal oldu, kiminə zəhər, yaxşı ya pis ömür sürüb bir təhər, hər biri bir mehman olub getdilər. Hər biri bir mehman olub getdilər.